Əvvəl onu deyim ki, homoseksual əlaqələr, eyni cinslər arasındakı əlaqələrlə bağlı istər fəlsəfədə, istər tarixdə çox bir uzun bir məsafə qət edilib. Hətta Platonun vaxtında bu problem olduqda aktiv idi. O vaxt da Platon deyirdi ki, bu da insanın necə əmələ gəlməsi təsəvvürləri ilə bağlı. Platon deyirdi ki, bir insan iki yerə bölünüb, belə çoxalıb. İnsan çoxalması belə baş verir. Yəni, metafizik təsəvvürdür. Ona görə deyirdi ki, bir kişi əgər iki yerə bölünübsə, iki kişi əmələ gəlibsə, düzgün olur ki, o iki kişi birləşsin, tam əmələ gətirsin. Ona görə də eyni cinslərin birləşməsi Platona görə, daha o platonik məhəbbət də elə oradan da çıxırdı o ifadə. Və o dövrdə eyni cinslərin əlaqəsi legal idi. Bizdəki kimi illegal idi. Məsələn, İskəndərin kinosuna baxsanız görərsiniz, Metafisi yanında oğlanı aparırdı. O vaxtı bu çox adi bir şey sayılırdı. Əksinə, beləncə bir xüsusən Spartalılar bilirsiniz ki, çox məşhur cəngavərlər olub. Onların Spartalılarda oğlanların tərbiyəsində o homoseksual əlaqələrdə üstünlük təşkil edirdi. Onu hazırlayan cəngavərlə həmin o hazırlanan oğlan cinsi əlaqələri çox üstün bir şey hesab edirdi. Bunu belə hesab edirdilər ki, bu əlaqə ilə sərkərdə öz gücünü hazırladığı əskərə verir və s. və s. Orta əsrlərdə də bu məsələ çox genişlənir. Biologiyada nə tərdir? Bu məsələ belə baxmalıyıq. Homoseksuallığın kökü biologiyadadır. Bəzi canlılarda da homoseksual şeylər var, əlaqələr var. Məsələn, bir balıq növü var. O balıq növünü bu Avstraliyada yaşayır. Onun dişisini ya erkəyini öldürürsən, sonra baxırsan ki, onlardan biri öz-özünə dəyişildi, başqa cinsə çevrildi və nəsil başladı davam elətdirməyə. Aşağı canlılardır, iki cinslilik var. Məsələn, soğuzdan iki cinslilik, həm dişi, həm erkəkdir. Biraz aşağı gedəndə ümumiyyətlə cins yoxdur. Bir məşhur Amerika psixoloqu var, onun Weininger adında, Otto Weininger. Onun belə bir fikri var ki, əgər biz cinslərə ayrılmanın tarixinə baxsaq, görərik ki, bu cinslərə ayrılmanın tarixi çox yaxın bir məsafədədir. Yəni, ondan qabaq min il canlılar olub, orada cinslər olmayıb. Məsələn, hidradır, əmübdür, ibtidailər deyilir, bunlar da cinslər. Məsələn, mikroblarda, mikrobların cinsi yoxdur. Mikroorqanizmlərdə cins yoxdur. İbtidailərdə cins yoxdur. Biraz gəlir bu tərəfə, heyvanlarda cins əvvəlcə iki cinslilik olur, sonradan cinslilik olur. Məsələn, balıqlarda ümumiyyətlə daxili mayarlama, xarici mayarlama, yəni istiqanlardakı kimi cütləşmə yoxdur. Xaricdə əlaqəyə girmək var. Biri kürüsünü tökür, o da gəlir, onun kürüsünü mayalandırır, bundan qutaya gedir. O da verincə bu qərana gəlir ki, əgər bu cinslərə ayrılma canlılığın tarixində müəyyən bir dövr edibsə, onda buradan biz qənaətə gələ bilər ki, cinslərə ayrılmağı başa çatmamış bir hadisədir. Çünki bu bir prosesdir. Yəni, bundan sonra ola bilsin ki, bu cinslərə ayrılma başqa bir istiqamətə gedəcəkdir. Bu, son vaxtlar yəqin ki, bilirsiniz, bir çox ölkələrdə eyni cinslərin evlənməyinlə bağlı icazə verilir. Birləşmiş Millətlər Təşkilatının insan ailə planlaşması ilə bağlı bir problem layihəsi var. O layihədə məqsəd insanların artımının qarşısını almaqdır. Burada bir çox üsul və metodlardan istifadə edirlər. Onlardan biri də nəsil verməyin qarşısını almaqdır. Bunun üçün həm nəsil verməyin qarşısını alan dərmanlardan istifadə eləməkdir. Bir üsulu isə eyni cinslərin evlənməsini legallaşdırmaqdır ki, bu cürə əlaqələrdən onsuz da nəsil əmələ gəlmir. Ona görə Avropanın 30-40 ölkəsində eyni cinslərin evlənməsinə icazə verilir. Bu dinlərin buna münasibəti fərqlidir. Məsələn, buddizmdə reinkarnasiya inandığına görə, yəni ruhun bir bədəndən geri çıxıb başqa bir bədənə girdiyinə inandığına görə düşünürlər ki, ola bizim ki, ruh bir kişi bədənində olub, sonra çıxır bir qadın bədəninə və yaxud da bir qadın bədəni olub və yaxud da məsələn, əgər o ruh əvvəllər qadın bədənində olubsa, bir kişinin bədəninə keçirsə, o kişidə də qadınlıq hissləri meydana çıxa bilər və yaxud da tərsinə. İslam dini bunu qadağan edir. Nəyə görə? Homoseksual əlaqələr qeyri-təbii əlaqələrdir. Yəni, Allahın təbiət qanunlarına ziddir. Ona görə də qeyri-təbii əlaqələrin, istər qadınla, istər kişinin fərqidir. Quranda qadağan olunub. Xristiyanlıqda qadağan olunub, buddizm şeydə qadağan olunub, yahudilikdə. Yəni, İslam dininin hər üç ümmətində bu qadağan olunub. Amma başqa dinlərdə, ateşpərəslikdə, buddizmdə və digər ibtidai din formalarında bu homoseksual əlaqələrə icazə verilib və onlar buna əsaslandırıblar. Fəlsəfədə də buna dediyim kimi müxtəlif cürə yanaşmalar var. Elmdə də buna bir şey var. Məsələ burada problem nədən ibarətdir? Biz
homoseksuallıqla bağlı bunun nə olduğunu heç istəyə bilməz. Biz insanların normadan kənara çıxmağın üç halını bilirik. Birincisi cinayətdir, ikincisi tərbiyəsizlikdir, üçüncüsü xəstəlikdir. İndi sual olunur ki, homoseksuallıq xəstəlikdir, cinayət deyə tərbiyəsizlikdir. Sovet hökumətinin vaxtında maddə var idi, homoseksual əlaqələrə görə 3 ilə qədər həbs cəzası, yəni cinayət kimi baxırdılar. Amma 1966-cı ildə Ümumdünya Səhiyyə Təşkilatı rəsmi şəkildə homoseksuallığı xəstəliklə siyasından çıxartdı ki, bu xəstəlik deyil, çünki bunun nə müalicəsi var, nə də xəstəliyə xas olan bu prosesdə fəaliyyət var. Sadəcə olaraq, Amerika seks patologları belə bir qərar verdilər ki, bu bir romantik ünsiyyətin bir formasıdır, insanlar arası ünsiyyətin bir formasıdır, normal qəbul elədilər və Amerikada bunu gizlətmirlər, hamı hətta əskərliyə gedəndə belə, məhsələrə işə gedəndə belə, qrafa var orada, özlərinin homoseksual kimliklərini mütləq göstərirlər. Tamam, yanlış bir fikirdir. Bax, Ümumdünya Səhiyyə Təşkilatı bir statistika vermişdi ki, Afrikada xəstələnmələrin sayı Avropadan azdır. Halbuki biz görürük ki, Afrikada kütləvi qırılır insanlar. Sonra da maraqlanmışdır, bu necə ola bilər ki, orada xəstələnmələrin sayı azdır, ölən çoxdur, Avropada xəstələnmələrin sayı çoxdur, amma ölən yoxdur. Sonra da məlum oldu ki, Afrikada səhiyyə o qədər aşağı vəziyyətdədir ki, xəstəlik hallarının qeydiyyatını aparmırlar. Məsələn, 100 min adam xəstədir, onun biri qeydiyyata düşür, rəsmi qeydiyyata baxanda az xəstə gəlir, amma ölənlərin sayı 10 dəfə çoxdur. Eləcə də, İnkişaf etməmiş ölkələrdə bu cür əlaqələr gizlədiyinə görə, bu cür əlaqələri belə deyək də, qapalı olduğuna görə sizə elə gəlir ki, inkişaf etməmiş ölkələrdə bu cür əlaqələr, şey deməsəm, İranın özündə, mən məsələdə Ordubadın siz oxusaz əsərlərini, Dumanlı Təbrizdə var, Şahın kişi fahişəxanası olub. Kişilərdən ibarət fahişəxanası xanası olur. Hətta Şahın özünün yüksək rütbəli zabitlərin böyük əksəriyyətinin cinsi əlaqədə olub, sonra onlara rütbə verməsi ilə bağlı da orada da yazır. Və tarixi faktlar da var ki, Şərq ölkələrində, hətta bugün girin, dünyanın ən radikal İslam ölkəsi hansıdır? Səudi Ərəbistan. Girin internetə baxın, Səudi Ərəblərə baxın, görün, homoseksual, işte Səudi Kirəli türkü var idi, onu edam elədilər 25 yaşında bu yaxınlarda, prins idi. O bir dənə gedir otelə, oteldə bir dənə oğlanla homoseksual əlaqəyici, sonra eşidir ki, oğlan başqa bir nəfərin, o qız qalınca gib onu öldürmüşdür. Ona ölüm cəzası verilir. Yəni, Səudi Ərəbistanı kimi Məkkənin yaxınlığında yaşayan insanlar da həmin əlaqələrlə məşğul olur, İranda da həmin əlaqələrlə məşğul olurlar, dünyanın bütün ölkələrində də bu. Bu bir insanlığın problemi ilə bağlıdır. Bizim adamlar anadan gəlmə, hər iki cinsin başlanıcığı ilə doğulur. Çünki İnsan bir vahiddən, Quranda da deyir, tək və cütün sahibiyim. Yəni, mən təkdən cüt yaradıram. İnsan bir varlıqdır, insan. Amma baxırıq, iki cürə insan var. Dişi insan var, erkək insan. Kişi var, qadın var. Amma ikisi də insandır. Deməli, tək insan iki müxtəlif, özdə bu cinsi psixologiyada fərqlidir, antropologiyada fərqlidir, sosial aktivlikdə fərqlidir. Yəni, bu iki cinsi elə bir iki dənə ayrı-ayrı varlıqdır. Hətta antik dövrdə, indi misal çəkim sənə, Platonun vaxtında Aristotel belə hesab edirdi ki, qadın insan deyil. Çünki o arıcılıq məntiqinə görə deyil ki, kişi insandırsa, qadın kişi deyilsə, deməli, heç çox qadın insan deyil, o qadına heyvan kimi baxırdı. Xüsusi bir növ, canlı növ kimi baxırdı. Amma elm sübut olunub ki, hər bir insan doğulanda, necə ki biz dediyim kimi, insan kimi doğulursan, 12 yaşa qədər sənin onsuzda cinsiyyətin məlum olmur, formal olaraq cinsi fərqliliyi var, amma səndə cinsi heç bir şey yoxdur, əlamət yoxdur. Sübut olunub ki, hamımız anadan olanda həm qadın, həm kişi başlanacağını daşıyırıq özümüzdə. Sonra da 12 yaşından başlayır seçim əmələ gəlməyə. Bəzi adamlarda kişi başlanacağı inkişaf edir, bəzi qızlarda da görürsən üzünə tüy çıxır və s. Bəzi oğlanlarda əslində tüy çıxmır. Qızlarda da ayrılma gedir. Bu ayrılmada ilişkilər olur bəzə. Yanlış istiqamətə yönəlmə olur. Təbii ki, qidalanmanın, mədəniyyətin də çox böyük təsiri var. Məsələn, bu, orduda elə qidalar verirlər ki, əskərlərdə impotensiya olsun, onlar orduda ehtiras olmasın, çünki orduda cinsi münasibətlərə izra verilir. Ona görə də əskərlərin yeməyinə heləncə xüsusi bir ya elə qidalar yedizdirlər və elə maddələr qatırlar ki, bir çox ordularda əskərlər heç vaxt cinsi ehtiras nümayiş etdirməsin.
Əgər bu cürə maddələr varsa, bu cürə qidalar varsa, nəzərdə tutaq ki, Azərbaycanda satılan məhsulun 90% qınolardır, yəni genidir. Genin dəyişilməsində təsir edir. Deməsə, sənin genin, əgər kişi genidirsə, sən də səhərdən axşama qədər qınol yeyirsənsə, demə o, sənin genini geçsiz dəyişdirəcək də, xarakteri dəyişdirəcək. Yəni, yediyimiz qidalar, yaşadığımız mədəni mühit, aldığımız informasiyalar böyük sürətlə, məsələn, çıxaq şəhərə gənclərin geyiminə baxaq. Siz bilirsiniz, homoseksual mədəniyyət deyilən bir mədəniyyət var. Homoseksual paltarlar buraxırlar, aksesuarlar buraxırlar, manieralar buraxırlar, prikoskalar var, homoseksual prikoskalar. Sən də bilmirsən, bu prikoskanı məsələn, kim şey edib, bu şalvarı kim istehsal edib, onu geyirsən. Necə ki, insan yasa gedində qara geyinər, toya gedində qırmızı geyinər, paltar necə ki, insanın daxili əhval-ruhiyyəsini əks elətdirər. Homoseksual paltar geyinən insanlar da, baxmayaq ki, onda 11 milyondur, ya tədricən homoseksual xarakterə çevirir, geyim onu dəyişdirir. Məsələn, sən qara geyin, istəyirsən əhval-ruhiyyəsini tez aşağı, qırmızı geyin, çünki rəngin sənə təsiri var, görünüşün təsiri var. O homoseksuallar üçün nəzərdə tutmuş paltarı giyən qadın və ya kişi fərqi yoxdur. Həmin psixologiyanı yavaş-yavaş özündə başlayıb tərbiyə eləməyə. Yəni bir tərəfdən qidalanma ilə, bir də xarici görünüşünlə. Əlavə olaraq informasiya. Məsələn, sən televizora baxırsan, televizorda şuur altına yerdilən xüsusi informasiyalar. O informasiyaları sən görmürsən. Məsələn, tutaq ki, orada bir bina şəkli var və yaxud da bir başqa bir şeyin şəkli var, amma psixoloji olaraq təhlilində baxırsan ki, o səndə seksual obraz yaradır beynində. Sən kinonu baxdın, keçdin, yadına min dənə kinoya baxsın televizyonda. Amma o min dənə kinodan sənin beynində bir homoseksual fikirlər və düşüncələr yaradır. Ondan sən xəbərin olmur. Bu o ki, beyinlərin yuyulması var, sonra zombi hazırlayır. Zombilər də belə hazırlayır. Məsələn, baxırsan, adam gedir özünü öldürür. Ha fikirləsin, bu adam niyə gedir özünü öldürür? Onu elə beyninə ideya və fikirlər yedirdilər ki, o yaşamaq əvəzində ölməyə könüllü olan üstünlüyü. Eləcə də elə kinolar, elə filmlər var ki, onlara baxanda şuur altında səndə o homoseksual şeyi yaradır. Bu baxımından homoseksuallıq insanlığından yaşıddır. Yəni dediyim kimi heyvanlar aləmində də var. Bunu götürüb siz heyvanlar aləmindəki şeylərə baxa bilərsiniz. Yəni əsası təbiətdən gəlmək. Eyni zamanda cinsi ayrılmanın özündən də biz görürük ki, əvvəllər bir cinslilik olub da və yaxud da soğulcan iki cinsli olub. Həm qadın olub, həm kişi olub. Məsələn, soğulcanı götürəndə eləncidir bu dəqiqə soğulcan elə yaşayır. O ki qaldı hüquqi və sosial tərəfinə. Təbii ki, biz İslam mədəniyyətində, İslam dinindəyik və biz türk xalqının törəsinə inanırıqsa və ona isnad edirsə, homoseksuallıq Azərbaycan cəmiyyəti üçün Avropada kimi açıq-saçıq şəkildə inkişaf elətdirilməsi olmaz. Yəni, bu İslam dininə də ziddi, türk şeyinədir. Amma burada bir də hüquq məsələsi var. Konstitusiyada vətəndaşların şəxs həyatının toxunulmazlıq hüququ var, öz həyatını azad seçim hüququ var, Avropa konvensiyalarına qoşulmuşuq və s. və s. Buradan da hüququndan, sosial münasibətlərlə, beynəlxalq əlaqələrlə dini və etnik mədəniyyətin arasında ziddiyyət əmələ gəlir. Bu problemi necə həll eləmək olar? Bu problemi zorakılan həll etmək mümkün deyil. Məsələn, Sovet hökumətinin vaxtında da dediyim kimi qanunla bu adamları həbs edirdilər. Düşünürdülər ki, buna cəza verib ki, bu tərbiyə olunur. Amma gedirdi, daha çox homoseksual təcrübə əldə edirdi. Çünki elə bir mühitə düşürdü ki, homoseksuallığın əmələ gəlməsinin əsas səbəb yerlərindən biri türmələrdir, biri də ordudur. Ordu və türmə kişi şeydə, o yerdə ki, ancaq kişilərdən ibarət cəmiyyət var. O yerdə daha çox inkişaf edir. Yəni, tuturdular bir adam göndərdi türməyə, onun üçün elə bir əlverişli şərait yaradırdılar və beləliklə də məlum olurdu ki, bu cəza verməklə bu şeyin kökünə sarılma olmaz. Cəmiyyətdə bu cür azlıqların mövcudluğu sənin mənim iradəmdən asılı olmadığına görə biz bu azlıqlara, məsələn bir adam homoseksualdır, istəmir homoseksual, sənə müraciət edir, mənə kömək elə. Sən əgər ona heç bir kömək eləyə bilmirsən, sənin ixtiyarın yoxdur ona mənfi münasibət bəsləyəsən. Mənfi münasibət, yəni onu məhv eləyəsən. Məsələn, bir adam xəstədir, gəlir sənin yanına, o deyir, məni müalicə edir. Sən onu müalicə edə bilərsənsə, o adam gəlib müalicə olunmursa, irad tuta bilərsən, sən niyə müalicə olunmursan? Və yaxud da bir adam tərbiyəsizdir. Onu tərbiyə verərsən, düzgün tərbiyə edirsən. Əgər düzgün tərbiyədən, məsələn, indi biz homoseksualların tarixına baxsaq, görərik ki, Çaykovski kimi, Cingiz Xan kimi, İskəndər kimi, nə bilim,
böyük hərbi generallar var ki, homoseksual olduğunu hamı bilir. Krallar var, homoseksual olduğunu hamı bilir. Türk sultanları var, homoseksual olduğunu hamı bilir. İndi elə müasir dövrdə Amerika senatorları var, kongresmenləri var, bəzi dövlətlərin başçıları var. Məsələn, biz baxırıq ki, bu mədəniyyət və təhsillə bağlı deyil. Əksinə, yüksək mədəni insanların sırasında da var, yüksək təhsil almış adamların sırasında var, eyni zamanda aşağı təhsil və aşağı mədəniyyətli olan insanların da arasında var. Bu onu göstərir ki, bunun sosial əsası yoxdur. Homoseksuallığın sosial əsası yoxdur. Fikrim çatır, nə deyirəm sənə? Sosial əsası olmadığına görə biz bu cür məsələləri sosial nizamdan tənzimləyə bilmərik. Düzgün yol nədir? Konstitusiyada ümumiyyətlə cinsi azlıqdan söhbət getməməli. Azlıqların hüquqlarını qoruma. Bu azlıq nədir? Etnik azlıq var, dini azlıq var, siyasi azlıq var, cinsi azlıq var. Ümumiyyətlə azlıqların hüquqlarının qorunması ilə bağlı qanun olmalıdır, konstitusiya normalı olmalıdır. Azlıqla çoxlu dinc yanaşı yaşamağı bacarmalıdır. Məsələn, Avropada bu necə həll olunur? Bir çoxlar yanlış olaraq elə düşünür ki, Avropada homoseksual çıxılır, söz bilir, belə şey zədə yoxdur. Məsələn, ən çox Hollandiyanı götürürlər. Avropa ölkələrində homoseksualların barları, restoranları, hamamları, qaldıqları qastinçalar, getdikləri istirahat yerləri ayrıdır. Qabaqcadan bilirsən ki, bu bara gedirsən, bu homoseksualların barıdır və ya da bu restoran gedirsən, o da homoseksual olur. Ona görə səndə qıcıq yaratmır bir adam. Amma indi təsəvvür elə ki, bir barın qabağında, bir restoranın yanında ailənlə gedirsən ora, bir də baxsan ki, iki oğlu. Məsələn, Amerikada Johnstown rayonu var. O rayonda Amerika, Washingtonda ən varlı adamlar yaşayır orada. Deməli ki, orada hamısı homoseksual. Küçədə oğlanla bir-birinə öpüşürlər, bir-birinə qucaqlaşırlar. Hamı homoseksual olduğuna görə o rayonda yaşayan adamlara mənfi təsir edir. Amma həmin hərəkəti gəlib başqa bir rayonda eləyəsən, istəyirsən, qıcıq yaradır. Yəni, ən azı yaşayış yeri o seçməlisən, əyləncə yerləri o seçməlisən, onda azlıqla çoxluq yan-yana yaşaya bilər. Amma bizim kimi ölkələrdə ki, biz problemə düzgün yanaşa bilmirik. Bu adamlara, tutaq ki, özəl azlıqlara uyğun özlərinin subkultura deyirlər də, kiçik mədəniyyət belədir. Özlərinin kiçik mədəniyyətini də yaşamaqlarını icra vermir. Onda onlar çoxluqla inteqrasiya eləmə, çoxluqla içinə yayılmağa başlayırlar və ciddi problem əmələ gəlir. Cinayətlərin bir çoxu bundan bağlı. Cinayətkar demişsən, məsələn, niyə Avropa homoseksuallığa icazə verir? Elmi şəkildə sübut olunub ki, nevrozla homoseksuallığın birləşməsi kənara çıxanda cinayət olur. Yəni, cinayətin özü iki komponentdən ibarətdir. İstənilən cinayətkar gizlin homoseksualdır, İstənilən həmin insan homoseksual rabitəyə girmir, nevrozdur və nevrozu ilə o homoseksual münasibətini çıxadır və ona biz cinayət deyirik. İctimai, çünki niyə? Homoseksual da təbii nizama ziddir, cinayətkarlıq sosial nizama ziddir. Yəni bu özündə olan təbii nizamı pozulmasını keçirdi sosial nizamın pozulmasına. Fikrim çatır. Ona görə olur cinayətkar. İstənilən cinayətkarı təhlil eləyəndə həmin cinayətkarın psixologiyasında homoseksual olduğu və nevroz olduğu sübut olunur. Yəni, normal adam, normal sağlam adam heç vaxt cinayət edə bilməz. Maraqlıdır ki, homoseksualların arasında cinayətkarlığa meyil heteroseksuallarından qat-qat çoxdur. O yerdə ki, onların normal yaşamasına, normal fəaliyyətə imkan verməyəndə onların arasında həddən artıq çox cinayətkarlar meydana çıxır. Bu baxımdan cəmiyyət özünün sağlamlığı və təhlükəsizliyi baxımından, həm də biz indi respublikada vətəndaş statusu baxmışsan, cinsi kimliyi, məsələn, qadın və kişi, qanun qarşısında bərabərlik, ya homoseksual ol, ya qadın ol, ya kişi ol. Qanun qarşısında bərabərlik varsa, azıbda konstitusiyanın 26-cı maddəsinə görə, sən konstitusiyanın verdiyi bütün hüquqları hamıya verməlisən. Heç kəsə o hüququ qadağan eləyə bilməzsən. Amma onların bu hüquqdan kənar, ümumi hüquqdan kənar bir həyat tərzi varsa da, o həyat tərzində də dövlətin borcu, vəzifəsidir ki, onların həyat tərzinə uyğun onlara şərait yaratsın ki, qapalı şərait yaratsın ki, onlar çoxluğa siyarət üçün günləyəm. Bu homoseksual münasibətlər, bu cür münasibətlər başqalarını siyarət edə bilir, təsir edə bilir. Məsələn, normal ailələrə təsir dağıla bilər, uşaqların tərbiyəsində düzgün təsir. Ona görə burada düzgün münasibət odur ki, bunları bir növ belə deyək də qapalı bir şəraitə salacaq. Bunun üçün də dövlət onlara şərait yaratmalıdır.
onların dediyim kimi öz sub kulturalarına uyğun özlərinin ayrıca əyləncə yerləri olmadı, özlərinin ayrıca mədəniyyət yerləri olmadı, hamamları olmadı, saunalar olmadı, restoranlar olmadı, kino teatrlar olmadı və s. və s. Qabağında da yazılmalı ki, bu ancaq tutaq ki, məsələn, birinci adamlar gəlir. Onda da cəmiyyətdə bu iç-içə olmaz və problem də heç kəs narahat eləməz. Ümumiyyətlə, azlıqla çoxluğun bircə yaşamasının yeganə bir şərti var. Bir-birinin sərhədində dayanmaq. Əgər azlıq çoxluğun sərhədini keçir,